Yeni Azərbaycan Partiyasının Səbali rayon təşkilatının sədri millət vəkili Şəmsəddin Hacıyev rayonun Bibiheybət qəsəbə seçiciləriyle görüş keçirib. Görüşdə Yeni Azərbaycan Partiyasının Səbali rayon təşkilatının fəalları və qəsəbə sakinləri iştirak ediblər. Şəmsəddin Hacıyev ilk öncə seçicilərinə növbəti dəfə ona etimad göstərdiklərinə görə təşəkkür edib və bildirib ki, millət vəkili kimi hər zaman xalqın seçicilərinin yanında olmaq, onların istək və arzularını dinləmək, yaranan problemləri aradan qaldırmaq onun ən ümdə vəzifələrindən biridir. Milletvekili dünyada və ölkədə gedən proseslərə toxunaraq bildirib ki, hazırda neftin dünya bazarında qiymətinin sürətlə aşağı düşməsi dünya ölkələrinin iqtisadiyyatına negatif təsirlər göstərib. Lakin Azərbaycan dövlət olaraq bu böhrandan ən az zərərlə çıxmağa qadir bir ölkədir. Şəmsəddin Hacıya Prezident İlham Əliyevin Nazirlər Kabinetində keçirdiyi müşavirə barədə də fikir bildirib və qeyd edib ki, ölkə rəhbəri əsas olaraq xalqın maraqları çıxış edir. Bugün Azərbaycan xalqı Prezident İlham Əliyevə öz etimadını, dəstəyini göstərir, ona olan inamını sərgiləyir. Millət vəkili statistikada toxunaraq deyib ki, Azərbaycanda işsizliyin aradan qaldırılması üçün müvafiq planlar həyata keçirilir, o cümlədən iqtisadiyyatımızda da artım var. Şəmsəddin Hacıyev sonda seçiciləri maraqlandıran sualları cavablandırıb və onları narahat edən bir sıra problemləri dinləyib. Seçicilər qəsəbədəki marşrut problemini, eləcə də içməli su və qaz təminatı problemləri mövcud olduğunu dilə gətiriblər. Millət vəkili qaldırılan məsələlərin tez bir zamanda həll ediləcəyinə söz verib. Şalə Bayramlı, Rəfqə Kəmalqızı, Orxan İlxanlı, Səs TV.